Әмді мүші дініне түшенмәслік, ұсламның яқшы тегіден түшенмәслік сәбәбідін нұрғын халқымыздың ке, әм бұныңға қытай тәжауызшылардың ке біздің елладың бейін бәтінімізді ке діни жәетті әр қандақ бір жолыны итіп маңғалдық вейран қылып, біздің белімсіз қалдырыш, динсіз қылыш үшін бүтін күшіні шықырып, әрекет еппағалығы мұнайды чоң бір сәбәп болып халқымыздың нұрғылдары. Bu məlumatlardan yiraqda qılıb çoğun oldu və çət əli çıxan yaşlarımız mümkün. Çıxqandaki öyrən gəlir buldu ya ki, vətəndəki şu sığındırılgən ərxil xata, itiqat, səbəblər tüpəyildin. Bugün biz şu ictimai uçur vasıları qarayla meyli məsələngə. Şu dini məsələlərdə meyli alımlağa gəb qandı bu sunuya ki, İslamdan məlum bir sahəsində sözləngən vaxtıda. Onun yazılan inkaslara qarsam da adam haqiqatan içində durduğan normal bir müsəlmanın ağzından çaqçaqıb çıxıb getsəmdi bir insanın İslami müsəlmanlığı onun imanı çıxıb getişdən burun onun alayıdı kilib xoşluşub mən onda az kətdim bugündən başa sən müsəlman emas deyib qoyub getməyən deyin bizdən xoşuşub getməyəm bu şu bilib bilməyən çıxağan sözlər bilən insan İslamın dairəsindən tamamilə çıxıb getib Bəlkə o insan həyatının axırıqçı özünü yəni musulman da bir yaşışı mümkün əmdir. Bir musulmanın ki, ən əqəlli, yəni kim özünü mən musulman, mən İslam dində diyəlişi üçün nimilə gedib bilgən ki, birinci bölümümüzdə İslam digən niməni şöndürdük nəyidi mol şəkildə. Biz qısqı şəkildə şöndürsək, bir insandan aşı imanı onunla xoş dəb qoymayı çıxıb getməsləgi üçün, çıxıb getmək bir musulman şəkildə Ülüveliş üçün ən axırda bir cənnə bit Allahqa təslim qılmaq üçün Müslüman haləti yaşaş üçün Müslüman ən əsaslıq nəmiyə diqqət qılış gərək bu İslamın ki qaysı əsas nəmiyələrə diqqət qanda özünü Müslüman deyib yaşaq olundu əmdi Birinci olub İslamı kirdiğən, İslamdan çıxıb gidiğən nəsə bu Yəni əqidi sağlam buluş lazım Əqidi təsavvuru inək buluş lazım İslam əqidisi başqa əqidilərə oxşumayın Nəhət, Ruşen, Asan, Şünüşlük, tadaş tadaş şu Kur'an-ı Kerim karaylıqan bolsa. Bu imandan ki erkallar oldu da bu turu koyuldu. Bu nasıl kallığımızda en okulaş lazım. İnşallah ikinci saatimizde imanda kalaylı şu an için. İnşallah. Enin kendinden ekledi sağlam boğandıkın bu ekledinin ki ruhi var. Bu ekledinin ruhi nemir görünür, emel görün, şerket görün, faaliyet görün. Demek ben Allah'a şendim, Peygamber Aleyhisselam'ın peygamberliğini itiraf kıldım ise onda oğlan için o Peygamber Aleyhisselam hep gelgen talimat körsetmelerine samim buluş talep kılın. Bunun ki en adli takazası İslam'ın ibadetin ibaret, erkanlarını, namaz, zakat, roz ibaret. Bunu başlaş Müslüman talep kılın en adli talep. Bu şahsi hayatı da ki bir kısmını körsüpür. Nurgullah dedi ki mesela ki bu Müslümanlık diyen, İslam diyen fakat ibadetle emez Din deyən qəlbdə bulduğun nəsə deydiğən bugünkü yaşlarının iqimidir ki, sözləri üçün. Bu İslamda bəzərlə pəqət mərbət olsa dildə olub qaz buldu. Bu tamamən xata. Bu bugün güllikdə bizini veyran qılıb etkən, 200 yılınızə biz musulmanlarını, Şərq Türkistan musulmanları müstəmləkədən qutqızanmıqan nəsini məsə. Muş xata itqat. Dilimiz yaşı oğan ikin. Sinə bilib qoyuşun kupa yıqınmayın. İslam insandan əməl qılışın tələb qıldı. Şərkət qılışın təqəzza qılır. Ma dünyanı gülləndirişinə, dünyanı gülləndirişə ilgir vətənlə gülləndiriş təqəzza qılır. Gülləndiriş buna şərkət gərək tərəb-tərəblədir. Demək, bu yədə fəqət kallımızda nəzriyyət belə qoyaq, ya ki, çüşəncimiz belə qoyuş ilə o səmiyyə musulman boğun bulmayıdır. Şərkətini ayırıb etkənləqimiz, bu imandan təqəzzasının, ya ki, imandan mevzisidən, ya ki, imandan qısmıdən, qaysı göz qarışı olaraq qətli nəzər, bugün küllikdə bizdə müş alət çürüb qoyğan nəsə üçün. Şunun bugün küllikdə bəzi qarındaşlarımız, aşqqullaqı ölən, qəlbi yaxşı, dinə boğan, yirisçallıqı yaxşı, ləkin aşqqullaqı ölən xata yək başlayıb məhudun. İslamını tar dair kürgüzüb qoyaqdın. Eninkən, yan bir qısım qarındaşlarımız, sələ digən qoşaş, bu nəzriyyəcəyət bilib qoysa, altı imanı yadılab qoysaq, bir iş kimi tutudikən, bol İslamdan çıxıb getməyidikəmizi tutudikəmizdir. Bu, bir tərəb aşqqullaq olsa, bir tərəb əbqalıq, yək pasiblıq, bugün küllikdə, bugün bizdən qutqızanmağa vatqan, yək biz çıxış yolu, tosal qulağa vatqan nəsə, çıxı pasiblıq. Aşqqullaq, yək əbqalıq, yək pasiblıq. Bu işkinəsinin qutluğa vaxtıda, eninkən edin biz doğru yolumuzdan tapalıq olmalımız.